Qırmızı cümə günü xristiyan aləmində oruçluğun ən ağır günü hesab olunur. Bugün kilsələrdə dualar oxunmur. Belə ki, İsa Məsih insanların günahlardan azad olunması üçün özünü qurban verdi. Böyük cümə İsa Peyğəmbərin çarmıxdan endirilib dəfin olunmasına həsr olunur. Kilsələrdə dualar isə saat 2-də başlanır. Çünki İsa həmin saatda torpağa tapşırılıb. Böyük cümə ilin ən ağır günüdür. Dindarlar həmin gün yumurtaları qırmızı boyayaraq pasxa bişirirlər. Yumurtanın qırmızıya boyadılması müqəddəs Maria Magdalena'nın adı ilə bağlıdır. Yumurta isə əbədi yaşamın rəmzidir. Ondan diri varlıq yaranır. Qırmızı rəng isə qan rəmzidir. Çünki İsa Məsih öz qanı ilə yaşamı təmizləyib xeyir dua verdi. Energetika Nazirinin sözlərinə görə Gürcü tərəfi qaz transqazı qazaqlar tərəfə qaytarmağa hazırdır. Onun sözlərinə görə qaz transqaz ilə bağlı Gürcü və qazaq tərəfinin də sualları var. Qeyd olunan məsələləri müəyyənləşdirmək üçün Nazir Qazaxıstana səfər planlaşdırır. Açıq Gürcüstan ofisində özünü idarənin cari reformasının İctimai Şurasının katibliyinin və yeni 3w.drua.ge web səhifəsinin təqdimatı oldu. Özünü idarənin zamanıdır devizi ilə məsləhətçilər İctimai Şura katibliyi yarandı. Şuranın məqsədi gedən reformalara dəstək olmaq və reformaya qoşulmuş iştirakçıların çalışmasının koordinasiyasıdır. Web səhifədə hər bir maraqlanan şəxs reforma haqda istədiyi məlumatı əldə edə bilər və suallarını göndərə bilərlər. Bu layihə Regional İnkişaf və İnfrastruktura Nazirliyi, USAID və Açıq İctimaiyyət Gürcüstanın dəstəyi ilə həyata keçirilir. Qaxi Qaladzenin bildirdiyinə görə prezidentliyə namizəd olaraq onun olması haqda təklif almayıb. Mənim yaşım azdır və buna xüsusi təcrübə lazımdır deyə Energetika Naziri bildirib. Onun sözlərinə görə Gürcü arzusunun prezidentliyə namizədi dəyərli və ictimaiyyət üçün qəbul olunan şəxs olacaq.